Salam hörmətli kanal izləyiciləri, əziz üçüncülər. Üçüncü sinif Namazov çalışmalar kitabından izahlara davam edirik. Mövzumuz məsələ və misallar. Yəni, vurma əməlinə aid məsələ və misallar. Tapşırıq 1-də yazır ki, vurmanın xassələrindən istifadə etməklə ifadələrin qiymətini tapın. Biz vurmanın hansı xassələrini bilirik? Bilirik ki, İlk öncəki siniflərdə keçdiyimiz yer dəyişmə xassəsi var ki, vuruqların yeri dəyişirsə hasil dəyişmir. Daha sonra bu il öyrəndik ki, vurmanın paylama xassəsi var. Hansı idi ki, paylama? Yəni, mötərizə daxilində əgər toplama əməlidirsə, toplanıların hər birini vuruğa vururduq. Mötərizə xaricindəki vuruğa vurub, alınan hasilləri cəmləyirdik. Çıxma əməli olarsa mötərizə daxilində azalanı və çıxılanı ayrılıqda mötərizə xaricindəki vuruğa vurub alınan nəticələri neynirdik bir-birindən çıxırdıq. Gəlin xatırlatma apardıq. Bir belə deyək də nümunəni də yazaq. Məsələn yazıb ki mötərizə daxilində 21 üstəgə 8 vurulsun 7. Yazırıq 21 mötərizə daxilində üstəgəl 8 vurulsun 7. Deməli biz burada nəyə gəlirik? 21-i də əslində bunu başqa şəkildə də yaza bilərik, amma ehtiyac yoxdur. 21-i də vurarıq 7-yə. Üstəgəl 8-i də vurarıq 7-yə. 21-i 7-yə vuranda 147. Üstəgəl 8-i də vuranda 56 etmiş olur. Və bunları topladıqda neçə alınacaq? Əlbəttə 203 almış olarıq ki, bunu da yazıq bura 203. İkinci baxırıq ki, 35 çıxılsın 17, vurulsun 4-dür. Burada da yenə də 35 çıxılsın 17, vurulsun 4 ifadəsini tapmaq istəyiriksə, 35-i neynəyərik? Vurarıq 4-də, çıxılsın 17-ni də vurarıq 4-də. 35-i 4-də vuranda eləyəcək 140. Çıxılsın 17-ni vuranda 68. 140-dan 68 çıxmış olsaq eləyəcək 72 cavabını almış oluruq. Digəri də bu qayda ilə yerinə yetirilmiş olacaq. 5 vurulsun, 9 vurulsun 4-də. Gəlin bunu həll edək. 5 vurulsun, 9 vurulsun, 4 bərabərdir. İlk öncə yer dəyişmə aparıb, qruplaşdırma aparıb. Nəyə görə? Hansı ki, yuvarlaq ədəd alınacaq. Yəni, yuvarlaq ədədlərin vurulması daha rahat olduğuna görə biz bilirik ki, 5 ilə 4-ün hasili yuvarlaq olan 20 olacaq. Yəni, yuvarlaq ədəddir. Ona görə də 5 ilə 4-ü qruplaşdırmış oluruq və vururuq 9-a. 5 ilə 4-ün hasili yazıq 20. 20-ni də 9-a vurduqda eləcək 180. 5 dəfə, 9 dəfə 2-nin 18 0 da yazdıq, elə də 180. Bir də sonuncusunu da baxırıq ki, neçədir? 3 vurulsun, 5 vurulsun, 4 vurulsun, 2. Biz 5 ilə 2-ni qruplaşdırsaq daha yaxşı olmuş olacaq. 3 ilə də 4-ü. Buna görə də yazırıq 5 vurulsun, 2. Nəyə görə 5 ilə 2? Çünki əgər 10 alınırsa, daha yaxşı olacaq. Fərq etməz. Yəni, birinci 5 ilə 2-nin yazdığı və yaxud da 3 vurulsun 4-ü yazmış olsun. Eyni cavab olacaq. Ona görə də 5 ilə 2 bərabərdir. 3, 4, 12 eləyəcək vurulsun. 5 ilə 2 ilə 10 elədiyinə görə cəm olacaq neçə? 120. Cəmliyə hasil 120 olur. Demək olar ki, sadəcə bircə dənə, yəni iki dənə hesablama qaldım. İki də baxırıq, yazır ki, misalları həll edin. Sunlu, yəni belə deyək, alt-alta vurmadı. Alt-alta vurmanı bildiyimizə görə sondan ikisini həll edək. Yəni 162 vurulsun, 6-dır. 6 dəfə 2, 12 eləyir. 1, 2, təhlik 2-ni yazırıq. 10-luq 1 yadda qalacaq. Növbəti mərtəbənin hasilinə əlavə olunacaq. 6 dəfə 6, 36, o da 1, 37, 7 yazırıq. Bu dəfə 3 yadda da 6 dəfə 1, 6, o da 3, 9, 9, 72 cavabını aldıq. Daha sonra 113 vurulsun 8. 8 dəfə 3-ün 1, 2, 24 eləyir. Təhlik 4-ü yazırıq. 2 yadda 8 dəfə 1-in
8 oda 2 10 0 yazırıq. Təhlil 0-dır, 0 yazırıq. 10-luq 1 yaxud da 8 dəfə 1-in 8 oda 1 9 elə necə 904. Üstə yazır ki, boş xanalara uyğun rəqəmləri yazın. Əslində biz buna uyğun olan bir xeyli tapşırıq yerinə yetirmişik. Sondan 4-ünü yazsaq bəs eləyəcək. Ya da ki, hamısını yazın. Siz amma köçürməyin. Yəni nəyə görə hamısını yazmaq istəmirəm? Köçürməyəcəyindən əmin olsam, yəni belə deyək də, yoxlamaq üçün əgər yazırsınızsa, hər birini yazmaq istəyəcəm. Amma ki, siz köçürəcəksiniz deyə bəzən, yəni buna tam əmin olmaq istəyirəm ki, siz köçürməyəcəksiniz. 8 dəfə neçənin 2 eləyir? 8 dəfə 4-ün 2 eləyir. Amma biz 8 dəfə, bəli, 8 dəfə 4-ün 2 eləyir. 32 olacaq ki, bu da 2-ni yazıb 3 yaxda. 8 dəfə 2-ni neçə eləyəcək? 16, o da 3, 19 yaza bilərik. Ona görə də biz bura neçə yazırıq? 4 yazmış olarıq. 9 da yaza bilərdik. Bəli, 9 da yaza bilərik, fərq etməz. Amma o zaman belə deyək də, 8 dəfə 2, 16, 7 qalacaqdı. 20 neçə? Burada 1 olmazdı, 2 olacaqdı. O səbəbdən deməli 9 deyil, 4-dür. 8 dəfə 4, 32, 2 yazdıq neçə yadda? 3 yaxud da 8 dəfə 2, 16, o da 3, 19 cavabını almış olduq. 2 dəfə neçənin 6 eləyir? 2 dəfə 8-in 6 eləyir. Və biz baxırıq ki, 2 dəfə 8, 16 eləyirsə, axı burada 1 yaxud da qalacaqdı. Deməli, 2-ni 4-də vuranda üstünə də 1 gələrdi, 9 olar. Deməli, bu neçədir? 3-dür. 2 dəfə 3-ün 6, 2 dəfə 4-ün də 8. 6 dəfə neçənin 8 eləyir? 6 dəfə 8-in 48 eləyir, bilirik. Daha sonra 6 dəfə 3-ün də sonu 8 olur, yəni 18 olur. Baxaq ki, görək 1 mi yaddadır, 2 mi yaddadır. Əgər 6 dəfə 3 olsaydı 18, 1 yadda olacaqdı. 6-nı 3-ə vuranda 18 üstünə 1 gələrdik. Burada 8 yox, 9 alınmış olacaqdı ki, məlum oldu ki, bu 38-dir. 6 dəfə 8-in 48 eləyir, 8 yazırıq. 4 yadda 6 dəfə 3-ün yenə də alınmadı axı. Yenə də alınmadı. Deməli, 3 başqa bir ədədmi var? Vuranda sonu 8 olsun. Bəlkə də mexaniki bir qüsur var burada. Nəyə görə 6 dəfə 8, 6 dəfə 3-ün 18, 6 dəfə 8, 4 yadda qalacaqdı. 6 dəfə 3-ün də eləyəcəkdi 18, üstünə 4 kəsir 22 eləyəcək. Yəni burada 8 olması üçün yəni mümkün ola bilməz ki, 8 olsun. 6 dəfə 1-in 6 eləyəcək. Yəni burada 8, ya burada 6 olmalıdır, bu 31 olmalıdır ki, bu da 18 olmuş olsun. Tamam, yəqin ki, belə bir qüsur var. Tamam, 43 vurulsun, boş xana 1. Neçə dəfə 3-ün 1 eləyir? 7 olacaq. 7 dəfə 3-ün əlbəttə ki, 21 eləyir, 1 yazılır. 7 dəfə 4-ün 28, o da 2 elədi, 30. 8-i neçəyə vursaq? 6 eləmiş olacaq. 7-yə vuranda 56 eləyir, 2-yə də vuranda. Amma 2 dəfə 6, burada 12 eləyəcəkdir. Burada 1 gəlsə 7 olmaz, deməli 7 dəfə yazaq. 7 dəfə 8, 56, 5 yaxud da 7 dəfə 6, 42, o da 5, 47 cavabını alırıq. 5-i neçəyə vursaq? 5-i tək rəqəmlərə, tək ədədlərə vurduqda sonu 5 alınır. Məsələn, deyək ki, 3, 4 və yaxud da. Amma burada biz baxırıq ki, yadda neçə qalıb ki, biz 5-i 9-a vuranda sonu 5 olur. Burada 8 gəlirsə, deməli 3 yadda qalıb ki, bu da neçədir? 7-dir. 7 dəvə 5-in 35, 3 yadda 5 dəvə 9-un 45, o da 3, 48 cavabını aldıq. Neçəni 4-də vurduqda sonu 2 alınacaq? 8-i vursaq, 8-i vursaq 3 yadda qalacaq. Bəli, 8 olacaq. Çünki sonra da 3-ü də 56-ın üstü gələndə 59 etmiş olur. 3 dəfə neçənin 9 eləyir? 3 dəfə 3-ün 9 etmiş olur. Yazırıq bura 3. Daha sonra 3 dəfə 2, 6. 3 dəfə 2, 6. Yenə də 5-ə, neçəni 5-ə vursaq, tək ədədləri 5-ə vurmuş olsaq, amma burada baxırıq ki, 5-i 2-yə vuranda üstünə də 2 gəlmiş, 2 deməli, yox, 2 gəlmişik, 5-i, 5 nədir, 7-ni 5-ə 35, üstünə də
Burada deməli 7'de 7'de 5'in 35, 3 yat da 7'de 2 14, o da 3 elədi 17, 1 yat da 7'de 1'in 7, o da bir 8 70 olacaq. 214 rulesu neçəyə vurduqda 2 eləyir. Burada deməli 8'e vursaq olmaz, 3'e vursaq 3 dəfə 4'ün 12, 3 dəfə 1'in 3, yox bir də yatda 4, 3 dəfə 2'de 6 eləmiş olacaq. 4 dəfə 1'in 4, 4 dəfə 3 12, 2 yazırıq. 1 yatda 4 dəfə, burada neçə yaza bilərik? Əlbəttə ki 2 yaza bilərik, 1 yaza bilərik. Ona görə də 2 yazaq, 2 də 4 dəfə 2 8 ola bir 9 etmiş olsun. 123'ü neçəyə vursaq, maraqlısı budur ki, biz burada 2'yə, deməli 2'yə vururuq, 4'ü 2'yə vururuq, üstündə 1 gəlir, burada 4 olsun, 4 dəfə 3 12, 4 dəfə 2 eləyəcək 8, o da 1 9, 4 dəfə 1'in də 4 etmiş olur. 7 dəfə neçən 6, 8, 7 dəfə 56, neçə yadda 5 yadda 7 dəfə 2 19, 1 yadda 7 dəfə 1'in, bəli, o da 1, 8 etmiş olacaq. 3 dəfə 6, 18, 1 yadda 3 dəfə neçənin 0'ın 3, o, yox, 1 yadda 3 dəfə 4, o da 1, 13, 1 yadda 3 dəfə 2, 6, o da 1, 7. Davam edirik 4 nömrəli tapşırıqla. 4-də yazır ki, yəni birincisində 75 vurulsun, 4 A'nın qiymətini tapmalıyıq, B'nin qiymətini, sonra C'nin qiymətini, birini yazaq, digərini də siz yazarsınız. 75-i 4'ə vursaq A 300 olacaq, 75-i 2'yə vursaq 150 olmuş olur və 75-i 6'ya vurmuş olsaq eləyəcək 450. Və bizə deyir ki, A üstə gəl, B üstə gəl, C cəmin tapın, yəni bunların da cəmin istəyir, 600-900 cavabını almış oluruq. Digərlərində siz yazarsınız. 5-də yazır ki, ulduz bərabərdir. 129 vurulsun 6. 129-u 6-ya vursaq eləyəcək 774 mi eləyir? 774. Ola bilər ki, 774 olmasın. Diqqətli olarsınız. Burada da deyir ki, ulduz böyükdür kvadratdan. Kvadratın yerini yazılacaq ən böyük ədədi tapın. Kvadratın yerini yazılacaq ən böyük ədəd, əgər kvadratdan böyükdə 773 olmalıdır. Amma burada 129-u 6-ya dəqiqliklə vurub hesablaya bilərsiniz. Çünki ən azı ulduz bundan bir vahid böyükdür ki və kvadratın ən böyük qiyməti 770 olacaq. Ondan böyük qiymət verə bilmərik. 2-yə baxırıq, 2-də yazır ki, dairə bərabərdir 77 vurulsun 8. Burada da yəni biz dairənin qiymətini tapmalıyıq, 77-ni 8-ə vurmalıyıq. Bu da bərabər də eləyəcək 624 etmiş olur. Səhv etmiş, bir dəqiqə gözlə, 624 yox, 626 mı? Deməli 70-i vursa 8-ə 560. O da 56, 616. 616 cavabını aldıq, bəli. 616 və deyir ki, dairə çıxılsın 52 kiçikdir. Yəni belə deyək də, daha doğrusu 3 bucaq böyükdür dairə çıxılsın 52-dən. 3 bucağın yerini yazacaq ən kiçik ədəd. Bu deməkdir ki, 3 bucaq 616 çıxılsın 52-dən bir vahid böyükdür. Yəni ki, biz 616-dan çıxsaq 52-ni, üst bucağın ən kiçik qiyməti bunun üstünə bir gəlməklə alınmış olacaq ki, 616-dan 52-ni çıxsaq, 50-ni çıxsaq, eləyəcək 566 eləyir. Bundan da 2 çıxsa 564, üstünə bir gəlsə 565 etmiş olacaq ki, deməli, üst bucağın yerində yazılı ən kiçik ədəd 565 ola bilər. 2-yə diqqətli olarsınız, bir daha deyirəm sizə ki, yəni qayda necədir, biz neyini edirik, hansı yolla gedirik, əsas bizə bu lazımdır. Hesablamanı siz aparsınız. Hesablama mütləqdir ki, siz hesablama aparmış olasınız. Yazır ki,
verilən vurma əməllərinə görə dairə çıxılsın kvadrat fərqini tapın. Sonuncunu yazıb buna aid də biz tapşırıqlar yazmışıq. Zaten burada bütün tapşırıqlar keçdiyimiz, yəni belə deyək də, nümunələrdir. Keçdiyimiz nümunələr olub ki, yəni bunlara aid nümunələr yazmışıq. Burada da yenidən tətbiq etmiş oluruq. 24 vurulsun 6'dır. 24 dəfə 6, 20 bir dənə gözdə. 24 eləyir, 4 yazırıq. 2 yaddı 6 dəfə 2, 12, o da 2, 14. Demək 144. Burada 144 yazdıq. Və 144-ü bu dəfə 6'ya vurduq. 4 dəfə 6, yenə də 24. 4 yazırıq. 2 yaddı 6 dəfə 4, 24, o da 2, 26. 2 yaddı 6 dəfə 1'in 6, o da 2, 8, 864. Və neyini yəlik? 864-dən dairədən çıxarıq kvadratı, yəni ki 144-dür. Cavabı neçə olacaqsa onu da yazmış olarsınız. Yenə də çətin deyil, 720 edir, amma yazarsınız siz. 7-də nə yazır? Yazır ki, hesablayın və boş xanalara uyğun müqayisə işarələrini müəyyən edin. Yəni ki, müqayisə, boş xanalarda müqayisə işarəsi böyükdür, kiçikdir, bərabərdir işarələrinin hər hansı birin yazmış olar. Sondan ikisini yazaq. 215 vurulsun 5. 215 vurulsun 5. 215 vurulsun 5. Bu 5. Bu 5-dən getmiş olacaq. Bunu hesablamadan yazarıq. Nəyə görə? 215-i biz 5-ə vurmuş olsaq, əslində 3 rəqəmli ədədlər biz hesablayırıq. Burada 4 rəqəm də alır. Narahat olmuyor, amma hər ikisini 5-ə vurduğumuza görə vurğuları çıxdıqdan sonra 215, burada da 129-da əlbəttə ki, birinci tərəf böyük olmuş olacaq. 248 vurulsun 4, burada da 329 vurulsun 3-dür. 248-i biz vursaq 4-ə eləcək 992 etmiş olacaq. 992. Burada 329-u vursaq, bu deyəcək 987 eləyir və birinci tərəf böyükdür. Siz digərlərini hesablayıb yazmış olarsınız. Əslində mənə elə gəlir ki, yəni burada 5 vursun 215, yəni hesablaya bilərsiniz, çox da böyük problem yoxdur. 215-i 5-ə vurmaq istəmir, yəqin ki 4-ə vurmaq istəyiblər. Bu mexaniki bir qüsur ola bilər və yaxud da səhv ola bilər. Amma hesablama yəni aparırıqsa fərq etməz. Hər ikisi eyni vurğa vurulduğuna görə vurğular ixtisar getmiş olsa 215-dir, bu 129-dur və 215 böyük olduğuna görə hesablama aparmadan bunun cavabını tapa bilərik. 8-də yazır ki, boş dairələrə uyğun ədədləri müəyyən edin. 4 vurulsun 14, 114, bu eləyəcək 456. Digər tərəfdə 114-ü 3-ə vurub, bu eləyəcək 342. Və 342-dən 456-nı toplamış olsaq 798 cavabını almış oluruq. Digərlərində bu qayda ilə yazmış olarsınız. 9-da nə yazır? Yazır ki, 97 vurulsun 6 hasilində birinci vurğu 36 vaid artırsaq alınan hasil nə qədər artar? Biz daha öncədən demişdik ki, vurğulardan biri sabit qalıb, digəri neçə vaid artırsa, hasilin dəyişməsi həmin o artımla ikinci sabit qalan vurğun hasili qədər olmuş olacaq. Biraz aydınlıq gətirək ki, nə deməkdir? Yəni ki, 6 qalır, 36 vahid digəri artırsa, deməli hasil 36 vurulsun 6. Bu da bərabərdir, 216 vahid artmış olacaq. Artırsa artacaq, azalsaydı azalmış olardı. Digərində yazıb ki, 147 yəqin ki, vurulsun 5 hasilində birinci vurğu 8 vahid, 38 vahid azalsaq, alınan hasil nə qədər azalar? Yenə də neynirik? Yəni, vurğulardan biri qalır, digəri neçə vahid azalırsa, deməli, o azalan qədər vururuq 5-ə, 38 vurulsun 5, bu da bərabərdir, 190 cavabını alırıq ki, deməli, 190 vahid azalmış olacaq. Ona baxırıq, onda nə yazır? Yazır ki, 60-dan sonraki ilk iki ardıcıl cüt ədədin cəminin 7 mislini tapın.
60'dan sonraki ilk iki ardıcıl cüt ədəd 62 və 64-dür ki, bunların cəmi də 126 etmiş olur. Və 126'nın 7 mislidirsə vurarıq 7'ye. Bu da bərabərdir. 120'ni vursaq eləyəcək 840 eləyir. 6'ını da vursaq 42 882 cavabını almış oluruq. Bəlkə də düzgün hesablamadıq. Diqqətli olarsınız. 71'den sonraki ilk iki ardıcıl tək ədədin cəminin 6 misli. 71'den sonra 73 və 75 gəlişi, bunların cəmi də 148 etmiş olur. 148'in də 6 misli. Vurarıq 6'ya, bərabərdir. 148 deməli 900'dən 12 çıxsaq eləyəcək 888 etmiş olur. 888. Bəlkə də düzgün hesablamadım. 11'ə baxırıq. Yazır 124 vurulsun 6 hasili, 99 vurulsun 9 hasilindən nə qədər kiçikdir? 99 vurulsun 9 hasili eləcə 891 etmiş olur. 124 vurulsun 6 hasili. Birinci 124 vurulsun 6 hasilini tapırıq. Əslində siz alt tarafı hesablamalısınız. Ona görə də bu cür hesablayaq. Yəni bu cür hesablamasaydı 744 olduğunu bilirik. 744 olduğunu bilirik şifahi olaraq. 999'u da 9'a vurmuş olsaq, bu da bərabərdir 891 cavabını almış olarıq. Nə qədər kiçikdir? Onun üçün də nə edərik? 891-dən çıxarıq 744-ü. 11-dən 4 çıxanda 7, 8-dən 4 çıxanda 4, 8-dən 1 çıxanda da 1 eləyir. Yəni neçə? 147 cavabını almış olduq. İkincisində yazır ki, 153 vurulsun 6 hasili, 122 vurulsun 7 hasilindən nə qədər böyükdür? Eyni qaydana yenə də tapırsınız, bir-birindən çıxmış olarsınız. Yəni ki, bir başqa deyişlərsək, 153 vurulsun 6, çıxılsın 122 vurulsun 7-dən. Onu da yazır ki, 227-dən əvvəlki ən böyük tək ədədlə 107-dən sonraki ilk tək ədədin fərqinin 6 mislini tapın. 127'den əvvəlki ən böyük tək ədəd 100 deyirəm, 227'den 225'dir. Bununla 107'den sonraki ilk tək ədəd 109'dur. 109'dur. Bunların fərqinin 6 misli, fərqinin 6 misli da bu cür yazılmış olacaq və hesablayarsınız. Mən elə gəlir ki, çətin deyil. 13'de yazır. 72 bölünsün 9 bərabərdir. A, yəni A bərabərdir 8'dir. 24 vurulsun 4 bərabərdir B, yəni B bərabərdir 96 eləmiş olacaq. Və A vurulsun B hasilini neçəyə bərabərdir? Yəni 8 vurulsun 96 hasilini bizdən istəyir ki, vurub hesablayarsınız. Yəni 96-nı 8-ə vur, fərq etməz. 64 bölünsün 8 bərabərdir M, yəni M bərabərdir 8 eləyir. 31 bölünsün olmaz, vurulsundur. Vurulsun 4 bərabərdir N-dirsə, burada da biz bildik ki 31-i 4-ə vurduqda eləyəcək 124. Və 8-dən 124-ün hasili də neçə elədiyini tapmış olarsınız. Əslində bilirəm, sadəcə siz öz hesablayın ki daha yaxşı olsun. 9 yeşiyin hərəsində 28 kilogram, 6 yeşiyin hərəsində isə 26 kilogram alma var. Yeşiklərdə cəmi neçə kilogram alma var? 28 kilogramdan 9 yeşik, digərində də 26 kilogramdan 6 yeşik. Cəmi deyirsə bunları toplayırıq. Hesablamanı yerinə yetirsək cavabı tapmış olarıq. Çəndə 250 litr su var idi. Bu çəni tutumu 9 litr olan vedrə ilə dolu 25 dəfə bu çənə. Tutumu 9 litr olan vedrə ilə 25 dəfə su tökdülər. Çəndə neçə litr su oldu? 250 vardı. Üstünə gəldilər 25 dəfə 9-u. Yəni 25 dəfə 9 litr su tökməklə. Bunu da hesablayarsınız. Və sonuncusunda yazır ki, Aytənin 64 manat, Təranənin isə bundan 4 dəfə çox pulu var.
Ayten və Təranən cəmi neçə manat pulu var? 64 manat kimindir? Aytənindir. Təranənin isə bundan 4 dəfə, yəni 64 vurulsun 4 dəfə. Bunların cəmi deyirsə, əslində 64-ü biz 5-ə də vura bilərdik ki. Tamam, bu da eləcə, yəni 64 vurulsun 5. Yəni 4 dənə 64 burada var, 1 dənə də bu 5 dənə və bunu hesablayarsınız, taparsınız ki, neçə eləmiş olacaq və yaxud da ayrılıqda da hesabla bilərsiniz. Cəmi deyir, biz də cəmlədik bunları. Bu qədər, növbəti mövzu qalıqlı bölmə olacaq. Qalıqlı bölmə mövzusunda görüşənə qədər sağ olun, hələlik.